Herkese salam dostlar, ben İbrahim. Yepyeni bir video ile karşınızdayım. Dostlar dedim bu günler neyiniyim? 97 Marcus Rashford var idi, mən də onu yoxlamaq istədim. Yəni bəlkə sizdə də olar. Yəni əgər mümkün varınızdırsa, oynatmağa dəyərmi, dəyməzmi ona baxacağıq. Sevgili ülkəmlər. Rəqibin də kadrosuna baxaq. Rəqibin də qəşəng kadrosu var. Bu yüzlük müdafiəçi kimdir? Liverpool'lu Konate'dir. Yəqin ki. Keçək oyunumuza. Və bəli dostlar, gəldik oyunumuza. Mbappe vuruşuyla başladı rəqib. Pedri, Vinicius. Onu deyəcəkdim ki, sən bu sürəti falan çox yaxşıdır. 98 sürətə çıxarmışam özel basında. Qabağında qaldı yenə də rəqibin. Alınacaq. Hara baxırsınız siz? Garnacho neyinsən sən? 98 sürəti var, 93 hızlanması var. Məncə yaxşıdır. Qaç. Çıxdı yenə də taça. Auto. Kornerə. Roberto Carlos. Topun başında. Bunu ortayda qaqa. Hardasan sən? Rashford. Həyatım. Əvvəllər. Ay. Bu nə deyə? Arkadaş gay kim orta kafon yapsan ancaq. Saygı nasıl? Bu gay mi? Saygı duy. Marcus. Ayda qapısı hara çıxırsan? Rəqibin pasları çox mənasız gəldi mənə. Bizim oyunculara bak, qoyundular elə bir. Marcus Rashford. Ay sən Allah bəsdir görüm bizə ikinə vaxtdan Marcus Rashforddan sürətli olur. Ne oldu orada? Zekicelik yəni heç vaxt Marcus Rashforddan sürətli ola bilməz. Aynen. Üstünə getdi top. Gabriel Magalhaes'dən oranı bağlamış. Öl elə, öl. Kırmızı vermə, sarı. Zekicelik heç vaxt yəni o qədər sürətli olanmaz. Mənə çatmadı, niyə elə oldu ki o? Tamam anladık ama. Başım da top vurub elə bir. Robertson ölü yaprak vur. Deyim kişisən. Halal, en azından yoxladım. Rəqibin bu gic paslar niyə keçir ki? Bizim düz paslarımız keçmir, bax. Qaç Marcus. Oynatmırlar, top oynatmırlar. Öldü.
Penaltimi vermədi. Nə istiyorsan Marcus Rashford'un başını bıraxaq, atsa atar. Bu rəqibi udmalıyam mən. Keçək ciddi oyuna. Bu rəqibi udmalıyam mən. Atstırmayacağım sana. Oradan vuramıyorsun. Oha, onun tutuşuydu. Qaçdın Rashford. Konate nə vaxtı? Konateni də keçə bilmirsən Rashford. Çox mükəmməl oynadım. Marcus Rashford. Çox ince oynadım Nolan, yəni fikirləşib oynadım. Saviola ilə. Attı birinci golunu Rashford. Saviola kaş qaçardın. Heç nə olmaz. Sən bizim qurtarıcı mələyimizsən onsuz da. Buna mən şey edirəm da, balacayım bax. Rummenigge. Ay, boşluğa bax. Çıxdı. Gedir oyuncu dəyişir ya. Saviola bay. Kylian gəl. Mbuyemo gəl. Rafinha gəl. Sən də gəl. Bireysel talimatlardan defansif. Yox, çaşdım. Defansif. Rashford'da qalır. Mbappe'nin də dəstək kimi aldım dostlar. O da sürətli, Rashford da sürətli. Görən olacaq, oyunda görüşərik. Və şükür rəqib böyük bir dəyişiklikdən sonra gələ bildi, özünü çatdıra bildi oyuna. Beşiktaş yox, Beşiktaş. Adını düz denən oyun. Getdik. Ayda. Marcus Rashford. Bitiricilik 90. Budur bax, budur Marcus Rashford. Mükəmməl bir gol. Əslində belə oradan atmaq asan görünə bilər, amma o qapısını tutduğu tərəfdə. Yəni əslində oradan atmaq daha çətindir. Oyun oynayanlar onsuz özü bilir, deməyə ehtiyac yox. Marcus Rashford qaçarsan, yox, alınmadı. Bir dənə daha sis yazdım. Ayda şey sürətlidir, Carlos çox sürətlidir. Bebeto zəhrəm yedim mən bu oyuncuna. Oynaya da bilmir heç. Bu niye oynadılar ki? Federico Valverde. Allah haq, ağzına kimi doldurdum ki barajı şey atsın. Rashford atsın. Gördüm orada Rashford kaçırdı. Ay Allah, bilinmir kimə nə olur. Rəqib hər şey gözə alıb, 2 dənə şey eləyib, hücuma çəkib 2 dənə eləyib. Rəqib gözləyib oyunu açar, ürəyim partladı. Bayaqdan mal kimi. Van de Ven eləmə. Çox əla bir pas. Kylian Mbappe. Mükəmməl bir gol. Məzələndirdi.
Comeback'in adamı mən. Yenə də comeback elədim. 1-0-dan 3-1. Çox gözəl bir oyun oldu. Rashford da yaxşı oynadı. Düzdür, tam mükəmməl oyunçu deyil Rashforddur. Yəni gərək çift vuruşu falan olsa gedər. Yəni çift vuruşu olsa həmin bu Rashfordun çox qəşəng oynamaq olar, amma yəni belə də pis deyil. Varsa əgər sizdə oynatmağa dəyər. Görək kim birinci olur? Bizdə Rashford təbii ki də. Kylian Mbappé'nin də vurduğu gol çox qəşəng idi. Nəysə dostlar, bu videomuz da bura qədər. Əgər videomu bəyənmişsinizsə like atıb abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Bay bay.